Bir daha salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Gəlmişik hal-hazırda qədim Gəncədəyik. Günü gündən gözəlləşən Gəncədəyik və bugün qonağımız da var. Eldəniz, xoş gəlmişsən qardaş. Bizim verilişimizə də xoş gəlmişsən, Gəncəyə də bir yerdə xoş gəlmişik. İşlər necədir qardaş? Sağ olun, şükür Allah. Sən necəsən? Sağ olun, şükür Allah. Əlim düzəlir yavaş yavaş. Eldəniz, ümumiyyətlə verilişə baxmışsan qardaş? Baxıram. Biz biraz xeyirxah iş gördük. Hər kəsə, yəni 5 dəqiqə ərzində vaxt verirəm. Verdiyim sualın cavabını deməsinlər. Tapıb gətirsinlər, 50 manat pul verirəm. Çətin deyil. Amma bu gün veriliş yoxdur. Belə veriş yoxdur, əlbəttə. Çünki 50 manat veriş. Ay, sağ ol. Eldəniz, bu günlərim iştirakçımız əgər qalib gəlsə, pulu verəcəm, sən verəsən bu gün. Xoş. Amma bu günlərim qonaq olduğuna görə iştirakçıların hər birini sən seçəsən. İndi bax, qoy bir dənə qaydaları sənə də deyim, sən özündə bir daha da məlumatlı ol qaydalarımızdan. İştirakçıya verdiyim sualın cavabını bilirsə adını deməli deyil. 5 dəqiqə özünü tapıb gətirməlidir, öz cibindən pul verib ala bilməz, mağazada satılırsa... Baxıramı sənə yetişir olmaz. Allah səndən razı olsun. Elə isə bax Eldəniz, başlayaq ilk iştirakçı. Bax, məsələn bu qardaş oynamaq istəyirdi, sonra biri də var idi, hara getdi o. Hara getdi, axır oynamaq istəyənlər çoxdur. Sən ürəyin, kim oynamaq istəyir? 5 dəqiqə 50 manat. Eldəniz, bu qardaş məsələ deyir, sən bilərsən. Sən bilərsən. Gəlsin, oynasın. Elə isə... Yaxşı qaçanı oxşuyur. Mikrofonu götürürük. Qardaş, bu sənin müvəqqəti səsvi yazmaq üçün nəzərdə tutulub. Bunun burada cibin olmalıdır da sənin. Hamının cibinin yerini bilirəm. O qədər mikrofon qoşmuşam. İndi qardaş, bunu da taxaq, müvəqqəti bu sənin səsvi yazacaq. Adın nədir? Emin. Eldən, sən fikrincə, Emini burada hansısa rayon yaxınsa, yaxın rayonlara göndərək, yoxsa elə buralarda da övüm gətirsin? Yox, 5 dəqiqə alıq elə olsun ki, elə deyək ki, Eminə də əziyyət olmasın, da çox getməsin. Eminə də əziyyət olmasın. Emin, qaydalarımızı bilirsən, baxmışsan ümumiyyətlə verilmişə. Bax, Eldəniz, bu qaydaları bir də demək, təşkərləmək mənim borcumdur. Çünki ola bilər iştirakçı deyir qaydaları bilirəm, amma bəlkə qaydalar yadından çıxıb. Verdiyim sualın cavabını bilsən, adını demirsən, 5 dəqiqə ərzində özünü tapıb gətirirsən, öz cibindən pul verib ala bilmərsən, mağazada satılırsan, satıcıdan istəyə bilmərsən, bu mənim daimi mağazindir, girim özüm götürüm, olmaz. Burada olan insanlardan heç biri sənə kömək eləyə bilməz, kimsə adını desə sən uduzursan. 5 dəqiqədən 1 millisaniyə gec gəlsən, 50 manat qazana bilmirsən. 50 manatı da, bax, məsəl üçün, bunu verim ildən saxlasın, əgər qazansan ildənizdən götürərsən. Oldu. Yəni, elə sual verir ki, bazara yaxın olsun ki, gələyəm. Bazara yaxın deyəndə, qardaş. Hara olur olsun. Ola bilər, mənə verdiyim sual mağazada var, heç bazarda yoxdur. Ola bilər ki, kafedə var, heç bazarda yoxdur. Bəli, bəli, bu yaxın ərazidən. Amma indi bax, Eldəniz, burada bir qaydalara bir az əlavə eləyirəm, qaydaya. Yolu yalnız və yalnız piyada keçidlərindən keçməkdən keçib istifadə edəyəsən. Yəni, qaydanı pozmaq olmaz. Təhlükəsizliyin də təmin olunmalı. Bəli, mütləq. Vaxt da 5 dəqiqədir. Vaxt da 5 dəqiqədir, bax, hal-hazırda sıfırdır. Aydındır. Bax, Gəncə Eldəniz, sualı verirəm sənə. Kimsə qıraqdan adını desə, adın nə idi? Emin Uduzur. Heç kim adını deməsin. Siz də deməyin, əlbəbə. Siz deyil Uduzsun. Bəli, dedim. Qardaş, Gəncə mən bilirəm ki, o yeməklə, daha doğrusu o yemək Gəncədə məhşurdur. Onu nə eləyirlər? Tam sakitçilik. Bir dənə belə qazanı götürürlər Eldən. O qədər göyərti doğruyurlar, nəcəkdir. Qatığı tökürlər ora, su tökürlər. Belə fırradırlar ki, çürüməsin. Bildin o nədir? Bax, mənim üçün fərqi yoxdur. Stəkanda gətir, vedrədə gətir, qazanda gətir, boşqabda gətir. Haradan istəyirsən, tap gətir qardaş. Eldəniz, bax, geçsin. Hansı tərəfə gedəsən, istiqamətli denən operator hazır olsun. Operator hazır olsun. Hazırsan, hansı tərəfə, o yana, keçiddən istifadə. O bir tərəfə gedəsən, operatorımız hazırdırsa, 5 dəqiqəyə, tap gətir, bax, getdi. Amma şərtlərimizə düzgün əməl elə, operatoru da gözdə.
sala tapdır, tap gətir verişindən deyə. Evet, duyğa lazımdır. Bir seçən duyğa verərsən. Tap gətir verişindən, gələn rəqəm verir. Təklişidir, tap veriş, tap gətir veriş. Yox, sadəcə o duyğanı verərdiniz. Bizi. Vaxt gedirək, xanım, biz tezləşək zəhmət olsun. Qatasın, biz tezləşək. Biz cəqir tez onu da. Ağanın bir cəqir tez qadasına. Dayı qadasına tap gət verişdi. O bir duyğa lazımdı, tap gət verişindən. Onu bir dənə verərdiniz burada. Nə lazımdı? Duyğa. O çəklişdir, fəzələtdə birdən gedirəcək, tap gətir verişidir. Hə, duyğa sizi. Hə, 5 dəqiqə vaxtımız var, qadasın. 5 dəqiqə var. Qoy, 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 vaxt etdik, baxdım. Hələ vaxtına var, yoğun sənədə. Azərbaycanı ayırmıram bölgələrə, amma ki Gəncəni xüsusi çox istəyirəm ki, mən Gəncədə mənim elə bir ki əmim rəhmətliyin yoldaşı Gəncədədir. Gəncədədir. Bu stop vaxtı saxladıq. Vaxtı saxladıq. Vaxtı saxladıq. Operatorumuzu. Aha, indi diqqət. Şərtlərimiz nə cür idi? Biraz zəhmət olmasa aralı dayanaq, imkan yaradaq. Xahiş eləyirəm mərkəzdən. Uşaqlar, zəhmət olmasa siz də biraz aralı dayanaq. Aha, əgər mağazada satılırsa, satıcıdan istəyə bilmərsən, dayının qohumun mağazasıdırsa, girib oradan ala bilmərsən. Amma operatorumuz deyir ki, sən satıcıdan götürdün. Müdürdən al, olmaz da, qardaş. Sən kiməsə deməliydin, o sənə alıb verməliydin. Vaxt ərzində deyəndə, qardaş, gör nə qədər, 2 dəqiqə 50 saniyə gəlmişsən, hələ sən 2 dəqiqə 10 saniyə vaxtın var idi. Bax, yoldan keçən bir nəfərə desəydin ki, bir dənə oradan dalğa bir zəhmət olsa alıb, al, verirdisən, gətirirdin mənə. Əslində, sıxma, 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 sıxma. Əslində, sualımızın cavabını işləşimiz düz gətirib. Yəni, Dovqaydı da düzdür sualımızın cavabı. Dovqanı düz gətir. Sadəcə olaraq, adın nə idi, qardaş? Emin, sən, qardaş, bu Dovqanı iç birə sərinlə. Çünki sən şərtlərimizə düzgün əməl eləmədin, qardaş. Ona görə də 50 manat hələdi qalır Eldənizdə. Görək, növbəti. Neyini yək? Mənim günahım olmadı, düzdür. Sənin öz günahın oldu. Elə isə mikrofonumuzu götürək səninlə. İştirakına görə təşəkkür edirik. Və xeyr, olmaz, qardaş. Qayda var, qanun var. Eldəniz, bəli. İndi biraz aralı dayanın. Bəli, heç kimin haqqına girə bilməz. Eldəniz, növbəti iştirakçını sən seçirsən, yenə də kim ürəyini istəyir? Xeyr, siz burada növbə yoxdur. Burada... Sən düzün çıxmazı gətirdin, hə? Dədəsi anı qabrı. Gəl bura, gəl bura, gəl bura. Aha, dədə, uşağı da götürdü, uşağı da götürdü, ha? Uşağı da, dədə. Allah saxlasın, qardaş. Adın nədir? Anar. Anar, bir dənə zəhmət olsa bu mikrofonu. Uşağı qoy yerə, sən. Düş, əminim, adın nədir? Samir, labiya, Samir, gel elə zəmin yana. Burada cib olmalıdır, yoxsa yox, de burada var, burada. Başqa cibini indirəm sən. Neçə oxuyur? Bu bizdə oxuyur. Deyirəm, mənim də səhəkim deyirəm, qızım başı. Allah saxlasın, cən balalı Allah saxlasın. Anar oldu adın. Anar, sənin gətirdiyin sualın cavabını Samirədə qızının adı. Samirəyə verəcəm. Necə söhbətdir? 50 manatı sən qazan, gətirdiyin sualın cavabını da qızın. Olar? Bax, amma verdiyim sualın cavabını, Eldəniz, gör necədir deyirəm. Bax, köhnəsini də gətirə bilərsən, təzəsini də gətirə bilərsən. Onun bu boydası da var. Məsəl üçün, bu boydası da var. Bu boydası da var. Hansından istəyirsən, gətir. Başa düşdüm, amma gətir.
sual verəydə. Amma eldən qobdan şərtləri də bir də deyim. Bax qardaş da şərtlərə xahiş edirəm. Diqqətlə qulaq as. Sualın cavabını bilsən, adını demə. Adını sən gələsən ha. Mən götürəndən sonra denəm. Bu bir. İkincisi, mağazada satdırsa girib ala bilmərsən. Satsan səbəbi yoldan keçə kiməsə denən alsın versin sən götür ver mənə. İndi bax mən verəcəyim sualın cavabını. Sən yoldan keçən ola bilər kimlərdəsə var. Bax deyirəm. Kimsə kaleska ilə gedirsə ola bilər orada var. Orada da götürə bilərsən. Üstə versinlər. Aydındır? Burada olan insanlardan heç kim sənə kömək eləyə bilməz, heç kim adını deyə bilməz. O nədir ki, çox bax öyrəniz. Əslində tapmaq asandır, mümkündür. Mən bilirəm ki, piyada keçidindən istifadə eləməlisən, keçidlərdən yolu belə bırr keçmə, çünki keçsən operator sənin dalınca gəlməyəcək. Çünki qaydanı pozsan, bəli. Bax o nədir ki, onu bax yenə deyirəm, fərqi yoxdan istəyirsən köhnəsini gətirsən, təzəsini gətirsən, balacasını isə yekəsini. O nədir ki, bax onu əsasən qız uşaqları xoşlayırlar oynamağı. Belə olur, belə saçı da olur, belə əyirsə biliyorsa gözü yumulanı da olur, açılanı da olur. Maraqlı bir şeydir, bilir nə demək istəyirəm? Adın deməsin. Adını eşim deməsin. Qoy Anar, Anar bildiyin söhbət nədən gedir? Bax qardaşım, fərqi yoxdur hansı modelini gətirəsən, nə cür olur olsun. Amma sırf qızlar oynayandan olsun da, oğlanlar oynayandan yox. Məsəl üçün, biri var şirək. İstəmirəm şirək. Şirək istəmirəm. Yalnız bəyənlik qızlar oynayanlar. Saçı uzun da ola bilər, qısa da ola bilər. Deyirəm də belə saçı var. Elə isə babaxtını sıfırlayıram səni. Sıfır. Hansı istiqamətə gedəsən? Belə gedəm. Elə isə, Vüsal, bu biri tərəfə gedəcək iştirakçımız. Elə isə qardaş, burada olan insanlar, zəhmət olmasa, bir az aralıyana, 5 dəqiqə tap. Gətir, vaxt getdi. Get, vaxt, 5 dəqiqə vaxtın var, qardaş. Piyada keçidindən istifadə elə, piyada keçidindən. Saçılsan sən, sən işləm burada. Buna bir dənə kukla lazımdır. Bu yarışmaya qatılmışam, nə olar? Qız kuklası. Səriyə girmək olar? Olmaz, ey qaqaş, səriyə. Səriyə olmaz. Ha? Bir dənə qız kuklası, lüboy, nə olar, xaş elə, mal verdən, nə olar? Baləca, cıqqılı, nə boyda olur, ən baləca. Qızlar oynasın. Ha, nə ola? Satıcı döyəsən sən burada? Əksu. Bana baxdım. Verməliyəm də mən ora? Bunu verməliyəm. Sən almalısın, ne? Ben almalıyam, yox al qazanam. Əmin, nə olar, mən oradan bir dənə kukla alıverdim, yarışmaya qatılmışam. Qız kukla. Öz pulunla, xahiş eləm, nə olar? Öz pulunla? Ha. Həbsində yoxum da pul. Fərqi yoxdur, hansı formada gətirir, gətirsin, sənin olacaq inşallah gətsə. Ata 50 manat... Ay, uzun saç, qara göz, ağıllı kuklam mənim. Gəl əlifba oxuyaq, sən şagird ol mən məllim. Eşdim sən də bunu. Sonra necədir? Bir də görüm. Yoxsa səninlə. Ay, gözəl kukla, yoxsa səninlə. Danışmaram, Ay, sağ ol, ay, sağ ol. Arabi alqışlamaq lazımdır, arabi. Bəli, əziz tamaşaçılar, hal-hazırda gördüyünüz kimi, baxın, Eldəniz, 1 dəqiqə 12 saniyə keçdi, 13, 14, 15 saniyə keçib artıq iştirakçımızın vaxtından. Çətir olacaq. Kürdəmirdən gəlib qardaş. Hə, tanım, heç nə olmaz. Sağ olun, Allah köməyiniz olsun. Sağ olun, sizlə baxın. Sağ olun, təşəkkür edirəm, təşəkkür edirəm. Eldəniz, çətir sual deyil əslində. Almaq deyəndə qardaş, bax onun, yenə deyir, 20 qəpiyə olanı da var. Gəldəlidir. Hə, bax, mən bilmirdim axı. Mən bilmirdim axı. Gəldəllər olsa, deyəndir. Çox asan sual veririk. Əmi, nə olar, oradan var bir dənə, ən ucuz kukuladan bir dənə asını yarışmaya... Ay qıqa,
Ne olar, bana bir tane buradan kukla al, öz pulu ver, ne veririm sana. Şey, yarışmaya katılmışlar, bir tane kukla. Bir ama en baleza kız kuklası, ne olar, nasıl veririm sana. Bir tane en balezası, ne olar. Bir tane kız kuklasını. Kardeş, ne olar biraz ses, kaç el. Kız kuklası olsun, kız kuklası. Kaka, ne olur biraz tez. Tez var idi bir yak böyle karab kadar, en balazasını. Kaldı sanki, geçtim hesap. Gel. Nöbet işlesini kim olsa, burada adını diyebilmez. Gittiği yerde adını diyebilir, gittiği yerde her şey diyebilir. Yani verilişten gelmişim, kamera çekir, bakın bende mikrofon da var. Məsəl üçün, oyuncaq lazımdır mənə, zəhmət olsa verin oyuncağı, bir də gedim 50 manat qazanım. Çətin deyil. Necə, bəli, bir suala, 50 manat və növbət işlə. Qardaş, üçün doğranı gətirmişdi. Hə, bax, amma qaydalarımıza düzgün əməl etmədin. Hanı? İçdiyin doğranı? Hə? Heç olmasa doğra qazandı. Təklif də eləmədi, təklif eləmədi ki, bəlkə bir doğra istəyirsiniz üçün. Axır tapmışdın? Tapmışdım. Tapmışdın, alan olmadı. Niyə o balacası yox idi, balacasını biri digərindən alsınlar. Stop. Dayanın, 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 dayanın. Qardaş, sizə bir sual verəcəm. Siz əvvəldən buradaydınız. Dəqiq danışaq. İndi gəlmişsiniz. Bəs hardan bildiniz ki, bu qardaşa nəsə lazımdır? Harda, orada dedilər. O nədir? Adını demə. Əslində baxın, biz... Bunun halallığını verirsiniz qardaş. Çünki uşağa verəcəyik bunu. Amma buyur, bu sənindir. Kazandın. Bu bir gözlə nə olub, gözlə görək. Ay, sağ ol. Amma... Qardaş, onu verdi uşağa. Allah sizdən razı olsun. Amma qardaş, şərtlərimizə düzgün əməl olunmadı da. Şərtlərimizə düzgün əməl olunmadı. Uşaq qazandı, ata qazana bilmədi. Neyini ayana? Canın sağ olsun qardaş. İştirak və dəyətək. Bir qonağımızı bir də alqışlayaq, zəhmət olmasa. Təşəkkürümüzü bildiririk, mikrofonumuzu götürək. Eldəniz, qardaş, sualın hazırdır sənin. İndi geniş dayanın, zəhmət olmasa. Samirə, sağ ol. Sağ ol, sağ ol. Biraz indi zəhmət olmasa. Geniş, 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 geniş. Qardaş, dala gedin. İştirakçımızı seç eldəniz. Bir dəqiqə sakitirik, qardaş. Seç çatırə, seç. Seç çatırə. Seç çatırə, da seç. Gəl, buruq. Gəl, aha. Qardaş, adın nədir? Ramil. Ramil, Gözləm. İndi... Harada sən Gəncədə yaşayansan, qardaş. Çox gözəl. İndi fəni mən Yevlağa qədər qaçırdım sən bax, dayan. Eldəniz, qardaş, mən şərtləri izah edirəm, sualı sən verirsən. Tam sakitçilik. Verdiyin sualın cavabını bilsən, adını demirsən, 5 dəqiqə özünü tapıb gətirirsən, öz cibindən pul verib ala bilmərsən, satılırsa mağazada girib istəyə bilmərsən, satıcıdan oradan götürə bilmə. Yalnız və yalnız kimdənsə xahiş elə, istə, alsın versin, sən gətir, ver bizə. 5 dəqiqə, burada olan insanlardan heç kim sənə kömək eləyə bilməz, heç kim səyinə gedə bilməz. Başa düşdün? Və kimsə adını desə, sən uduzursan. 5 dəqiqədə vaxt verəcəm. Adını, bu vaxtı sıfırlayaq, bayaq, anar, bayaq ki, qardaş 4 dəqiqə 27 saniyə gəlmişdi. Vaxtı sıfırladım təzədən. Bax, yalnız və yalnız yolu keçmək istəyəndə piyada keçidindən istifadə elə. Problem deyil ki? Çox gözəl, şad oldum. Eldəniz qardaş, buyur sualını ver.
Sən birinci verdiyin suala yaxın bir sualdır. Buyur. Nədir ki o Gəncədə də onun adı ilə bağlıdır. Onun adı yəni burada da Gəncədə də yaxşı düzəldilir o. Həm də ki bu Novruz bayramı ərəfəsi istifadə olunur süfrələrimizdə. Gəncədə də hətta tam sakitliyi xahiş edirəm. Böyük də bir düzəldilir ondan uzun. Belə də düzəldilir. Üstünə də fındıqdan mı, qozdan mı qoyulur? Bir dənə qoyulur. Bir dənə, hə, arasında. Bir dənə, sən ortasına bir dənə. Bildin necə? Ümumi çox qoyulur. Hər bəli, bəli. Yəni belə olur da. Belə, bildin necə? Belə başlayır, belə. Başa düşdün söhbətinə də. Bax, bir dənə mahnı da var. Şəkəri bura, dayıraray, dayıraray, dayıraray. Diqqət. Düz dedim qardaş. Elə isə, qardaş, babama sıfırdır. Aha, bu mən. Bu sıfırdır, gördün. Hansı tərəfə gedəsən? Fikirləş, hara gedəsən? Belə gedəsən. Belə gedəcək. Yalnız keçiddən istifadə elə. Elə 5 dəqiqəyə. İmkan yaradın zəhmət olmasa bizim işləyişimizə. Adın nə idi sənin? Ramil. Ramil, tap, gətir! Getdim. Bəli. İndi baxın. İştirakçı eldəniz bir dəfə qaçır. Operator hər dəfə qaçır. Özlə elə olur ki, operatorun yorulan vaxtına düşür. Sonda elə iştirakçı olur ki, elə gedir, elə gedir. Hə, nə olur, bir gözlə. Ümumiyyətlə, eldəniz necə gedir? Amma əslində biz istəyərik. Biz istəyərik qalib gəlsinlər. Bizdə nə gedir? Bizə lazım ki... Amma elə olsun ki, biri qalib gəlsin də sonra deməsinlər ki, eldəniz nəyə qalib olur. O bizdə nasıl? Elə rayon olur ki, elə şəhər olur ki, orada çəkiş edirik. İştirak edənin hər biri qalib gəlir. Elə olub ki, heç kim qalib gələ bilməyib. Elə olub bir, iki nəfər, üç nəfər. Qardaş, 100%, 100%. Bizdə olan iştirakçıların hər biri qazana bilir. 100%. Əlbəttə ki, o sizdən asılıdır, məndən asılı deyil ki. Bəli, indi bir dənə paxlava tapıb gətirsin. 50 manat eldənizdədir, verəcək. Əmir, qardaş, saxıl. Bizə dəqiqə siz olar. Siz olar, əmir. Mənim qardaş, Xəzət evdən gəlmişəm, mal paxlava lazımdır. Alıb verə bilərsiniz. Harada sən bir yerdən al, vaxtım gedir. Bir dənə lazımdır, bir dənə. Baxlava var. Tez. Harada sən bir yerdən şirin yapıyor ilerde bak. Belə yerlerden. Baxlava var. Baxlava. Haradan almaq var? Aha, qardaş, bir dənə alıb bilərsiniz. Bir dənə. Mən burada gözləyirəm. Allah, paxlavasız ya. Aha, sağ ol. Şəkər bura paxlava bəzək verir xonçaya Bahar necə yaraşır Azərbaycana Qızlan əlində cümə Gəldi, stoppadı, saxladı Mahnıda saxladı Bir qulaq, Vüsal Şərtlərimizi, baxın Onu mən götürəcəm Götürəcəm Aha, mikrofonun da düşdü qardaş Adını da deyə bilərsən, çünki götürmüşəm Bilmək istəyirəm ki, görək. Şəkər bura. Deyim səsə deyim, paxlava. Mahni nədir nədir? Şəkər bura. Paxlava. Bəzək verir. Qonçaya. Bahar necə? Yaraşır. Azərbaycana. Al, qışlar gəlir. Və baxın. Bir dəqiqə, hələ eldən tələsmirik. Qoy hər kəs baxsın. Yəni, iştirakçımız sualımızın cavabını düz yətirib, səhv gətirib. Düz gətirib. Sağ ol, yeyətə be bunu, yeyətə. Elə isə biraz aral dayanaq, xaiş edirəm, aral dayanaq. Artıq dərəzə xaiş edirəm, biraz aral dayanaq. Eldəniz, qardaşımız şərtlərimizə düzgün əməl eləyib, operatorımız deyir, düzdür hər şey. Əgər belə olduğu halda nə eləmək lazımdır? Qardaşım bunu verəcək lazımdır. 50 manat, al dişləyək 50 manat. Get bayramda, get bayramda.
Çətin olmadı ki. Allah xoşun olsun qardaş. Bir dənə bu da bura keçib. Ay sağ ol. Mikrofonu da götürək sənlə. Aparıb başqa şeylərə vermə, get bazara. Ay sağ ol. Qardaş, təşəkkür edirik. Xeyrə xəstə. Sağ ol. Yaxşı yol, gedə bilərsən. Təşəkkürümüzü bildiririk. Eləniz, əslində qardaş biz istəyirik ki, iştirak edən hər bir şəxs qalib gəlsin. Amma sadəcə olaraq burada nə etmək lazımdır? Verdiyimiz sualları, daha doğrusu şərtlərimizə düzgün əməl eləmək lazımdır ki, 50 manat verək. Bəli. 50 manat bir çox. Hə, qardaş, mən nə alıramsa son vaxtlar 50 manat alıram. Biz istəyirik hər kəs qalib gəlsin, amma bir-birinizi çaşdırmayın, şərtlərimizə düzgün əməl eləyin. Eldən sizə də təşəkkürümüzü bildiririk, qardaş. Sağ olun. Gəldin bu gün heç də olmaz, heç də olmaz. Daha örgəşir yavaş-yavaş düzəlir. Təşəkkürümüzü bildiririk ki, sən də bu günlərim Gəncədə bizimlə birlikdə oldun. Bizimlə birlikdə tap gətir dedin iştirakçılarımıza. Və qardaş sonunda sənə də bir sözü bir eşidək. Təşəkkür edirəm Məcid. Mən də doğrudan hər verilişin getdikcə baxıram. Demək olar ki, hansından yəni vaxtım olursa baxıram. Çox maraqlı verilişdir. Çox elə insanlarımıza lazımlı bir verilişdir. Bir paklavaya 50 manat versən gedir. Sağolun. Təşəkkürümüzü bildirir. Sağ olun. Minnətdarlığımızı bildirir. Əziz, dəyərli Gəncə sakinləri, sizin də hər birinizə təşəkkürümüzü bildirir ki, bugün bizimlə birlikdə oldunuz. Sağ olun, var olun. Növbəti verilişdə görüşərik. Sağ olun. Sağ olun. Sağ olun, eləyək kameramıza.